Kanalımızın qaynar xəttinə daxil olan görüntülərdə Bakı şəhəri Nərmanov rayon sakini ona verilən elektrik enerjisinin qanunsuz olaraq dayandırıldığını hesab edir. Hə, bax kutu eləyəndə şey deyir. Sən çək, onu deyəcəksən. Belə açıq qoyalım da. Görsən bunların qabiliyyəti burada yəni. Açıq formada qoyub veriblər. Bu bəsləyir. Bu da yuxarıda açıq demirəm də, bu pilis olacaq, qırmızı. Bir də buna bax, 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 bax. Bu da bu Azər Işığın gördüyü iş. Başqa bir konuşuya ait bir yer, üstü açıq, bura bax. Bura bax, yandırıblarım hələ baş. Şikayətçinin sözlərinə görə, Azər Işığın əməkdaşı hər gün müxtəlif binalara daxil olaraq əlində olan siyahıya uyğun sayğaclara gələn kabelləri ayırır. Məsələ burasındadır ki, bu proses zamanı bina sakinlərinə heç bir xəbərdarlıq olunmur. Binanın təhlükəsizlik kameralarına əks olunan görüntülərdə bu şəxs sakinlərə yazılı və ya şifahi xəbərdarlıq etmədən, yəni qapı döymədən, bildiriş vermədən, ona verilən müvafiq vəsiqədən istifadə etmədən, sayğacdan elektrik enerjisini dayandırır. Şikayətçinin sözlərinə görə pandemiya dövründə bir çox vətəndaşlar koronavirusdan evdə müalicə alır. Koronavirus xəstələrinin qoşulduğu və nəfəs almasını rahatlaşdıran bəzi cihazlar var ki, elektrik enerjisi olmadan işləmir. Azər Işıq əməkdaşlarının bu tip hərəkətlərə yol verməsi isə birbaşa həmin xəstələr üçün həyati təhlükə yaradır. Məsələ ilə bağlı Azər Işığın qaynar xəttindən verilən məlumata görə, Azər Işıq əməkdaşının xəbərdarlıq etmədən elektrik enerjisi dayandırması doğrudur. Qaynar xəttdən verilən məlumatı sizlərə təqdim edirik. Xanım, belə deyim də, düşünün ki, misal üçün, ananız evdə aparata qoşulub, koronavirus xəstəsidir. Gəlirlər, işığı söndürüb gedirlər. Sizə necə təsir eləyər? Mən sizi başa düşürəm, amma siz çalışın, yəni ödənişi vaxtı-vaxtında edin. Heç olmasa köhnə aydan borç saxlamayın ki, belə çətinliklə üzləşməyəsiniz. Yəni, bu bağlı bir istəyirsiniz ki, köməkli göstərə bilməyəcək. Yalnız ödənişi edib əlaqə saxlayarsınız, qeydiyyat alarım. Aysel xanım, birinci o sizin əməkdaşa cərimə yazmaq lazımdır ki, elektrik enerjisi dayandırmağın qaydası var da, yəni ən azından biz də indi oxumuşuq, bilirik ki, qaydası nə formadır, necədir. Yəni bu reket kimi bəli gəlib bu formada elektrik enerjisini qapını belə döymədən, qapının önündə gəlib kəsib getməyi. Ümumiyyətlə, sizin əməkdaşların əyində hər hansı bir forma olurmu, yoxsa mülkü geyimdə gəzirlər? Mülkü giyimdə gəzirlər, boyunlarında iş vəsiqəsi olur. Amma o iş vəsiqəsi də yox idi. Yəni, görünür ki, ümumiyyətlə, heç bu o işdə də yəqin ki, işləməyə layiqli biri deyil. İndi mən o görüntülərlə Azər Işığa da müraciət edəcəm və istəyirəm məsələni ictimailəşdirməyə. Yəni, qoy hamı tanısın ki, Azərbaycanda necə dırnaq arası oğullar var. Mən əminəm, siz də əminsiniz ki, o həmin o nəzarətçi var da. O nəzarətçi, misal üçün, bu qonşuluqda olan 1800 borcu olan, 1500 borcu olan yerlərin əminəm ki, kəsə bilməz. O kəlbətini əminəm ki, kəsə bilməz o böyük borcu olan yerlərin.